vaxtınız xeyir olsun əziz Neftçi TV izləyiciləri. Doğma legionerlərin növbəti buraxılışında xoş gördük hər birinizi. 2012-2013-cü illər mövsümünün Neftçi Futbol Klubu, eləcə də Azərbaycan futbol tarixi üçün nə qədər əhəmiyyətli olduğunu bütün Neftçi azarkeşləri çox yaxşı bilirlər. Bu dəfəki verilişimizin qonağı da həmin tarixi anın qəhrəmanlarından olan Julius Vobay'dır. Get Julius Vobay və gol! Salam Vobay, necəsiz? Çox sağ olun, yaxşıyam. Siz necəsiz? Thanks. Təşəkkürlər, biz də yaxşıyıq. Müsabiqə başlamamışdan əvvəl icazə ver sənə yeni layihəmiz haqqı danışaq. Keçmiş Neftçi oyuncuları ilə əlaqə saxlayırıq və onlar indi hardadılar və nə işlə məşğul olurlar bunları öyrənməyə çalışırıq. Bu layihəmiz haqqında nə düşünürsünüz? Well, not bad, not bad, I'm good. Layihəniz çox maraqlıdır. Əvvəlcə deyim ki, məndə hər şey qaydasındadır. Ölkəmə yeni qayıtmışam. Milli komanda ilə birlikdə idim. Bununla yanaşı, 1-ci divizyon komandalarından birində də köməkçi-məşçi olaraq fəaliyyətdəyim. Deməli, artıq məşçilik fəaliyyətinə başlamışsınız. Ölkənizdə, yaxud Avropada, yaxud da Azərbaycanda baş məşçi olaraq çalışmağı düşünürsünüzmü? Düzünü deməyə lazım gələrsə, bunu ürəkdən istəyirəm. Ona görə də hazırda görülən işlər bu istiqamətdədir. Bunun üçün var gücümlə çalışıram. Ümid edirəm ki, gələcəkdə belə bir imkan olacaq və mən məşçi kimi Neftçidə çalışa biləcəm. Bunu doğrudan da çox istəyərdim. Neftçinin yeri həmişə mənim üçün çox başqa olacaq. Biz bu komanda ilə birgə tarix yazmışıq və heç vaxt unutmayacağımız möhtəşəm xatirələrimiz olur. Buna görə də ümid edirəm ki, bir gün bu komanda ilə yenidən işləyə biləcəm. Mən istərdim bir qədər keçmişə gedib Azərbaycana gəldiyiniz vaxtlardan danışaq. Amma bunlardan əvvəl bir sualım olacaq. Azərbaycan üçün darıxırsınız? Təbii ki, Azərbaycan üçün çox darıxıram. Çünki orada çox uzun zaman keçirmişəm. Ümid edirəm ki, yenidən imkanım olacaq ki, Azərbaycana gəlim, yenidən ora səyahət edim, Neftçinin oyunlarını stadiondan izləyim. Neftçinin həm çempionatda, həm də Avrokuboklarda, Çempionlar Ligasındakı oyunlarını yenidən izləmək istəyərdim. Çünki Neftçi yüksək səviyyəli klubdur. Bu həmişə belə olub. Bu komandanın böyük tarixi var və biz də bu tarixin bir hissəsi olmaq, komandaya yüksək nəticələr qazandırmaq üçün çox çalışmışıq. Ona görə də çox istəyərdim ki, komanda yenidən layiq olduğu zirvəyə yüksəlsin. Bunu hamıdan çox Neftçi azarkeşlər üçün istəyirəm. Çünki onlar komandalarını hər şeydən çox sevirlər. Buna doğrudan da layiqdirlər. Azərbaycanla bağlı ən çox nə üçün darıxırsan? İnsanlar üçün, yaxud yeməklər üçün, bəlkə sən deyəsən? Or kitchen, I don't know. Azərbaycanlılar üçün doğrudan çox darıxıram, çünki orada olduğum müddətdə insanlarla münasibətim çox yaxşı idi. Məni çox sevirdilər. Həyatım boyu unutmayacağım təcrübələr oldu orada. Azərbaycanlılar çox mehriban, istiqanlı insanlardı. Onlarla münasibətdə elə hiss edirdim ki, sanki heç başqa ölkədə deyiləm, evimdəyim. Neftçi klubunun prezidenti ilə çox əla münasibətimiz var idi. Bu barədə heç bir çətinliyim yox idi. Dediyim kimi, ətrafımdakı insanların hamısı mənə qarşı çox səmimi idi. Azərbaycanda çoxlu yaxşı insanlarla tanış olmuşdum və onları heç vaxt unutmayacağım. Ümid edirəm ki, yenə gəlib onlarla görüşə biləcəm. Bilirəm ki, gələcəm. Futbolçu karyerasına vətəni Sierra Leone-də start verən futbolçu, daha sonra Kipr və Rumuniya çempionatlarında çıxış edir. Futbolçunun 2011-ci ildən Azərbaycan karyerası başlanır. Əvvəlcə Xəzər-Lənkəranda forma geyinən Vobay daha sonra Neftçiyə transfer olunur. 2012-2015-ci illər müddətində isə futbolçu 15 dəfə çempionat, 5 dəfə Avrokubok və 1 dəfə isə Azərbaycan kuboku maçlarında fərqlənir. Vobay, Vobayın zərbəsi və gol! Here.
to Azerbaijan. Azərbaycana gəldiyiniz zaman Xəzər Lənkəranın şərəfini qoruyurdunuz. Bir müddət sonra isə Azərbaycanın digər bir klubu Neftçidən təklif aldınız. Təbii ki, o zamanlar bu iki klub arasındakı rəqabət hamıya bəlli idi. Necə oldu ki, siz Neftçinin təklifini qəbul etdiniz? Did you accept the Neftçi's offer? Well, to be honest, Əvvəlcə deyim ki, mən birbaşa Xəzər Lənkərandan çıxıb Neftçiyə transfer olunmadım. Xəzər Lənkərandan ayrıldıqdan sonra Misirə getdim. Orada 6 ay oynamalıydım. Amma Xəzər Lənkəran sənədlərimi göndərməkdən imtina edirdi və klubla mübahisələr yarandı. Daha sonra FIFA-nın müdaxiləsi nəticəsində azad agent statusu aldım və beləliklə də Neftçinin o zaman göndərdiyi təklifi qəbul edib yenidən Azərbaycana gəldim. İstər deyi Neftçidə vurduğun ilk qoldan danışasan. Xatırlayırsan həmin qolu. Neftçidə ilk qolumu Çempionlar Liqasında Zestafonia'ya qarşı vurmuşdum. Yes. Bəli, Zestafonia vurmuşdunuz. Neftçi daha bir hücum təşkil edir. Rəşad Sadiqov topladı. Mərkəz ötürür topu İmam Verdiyevlə oynayır. Sağ cinahda Bobay. Bobay topu qəbul edir. Üçüncü qol lazımdır. Bobay! Bobay! 2-0! Gol! Bobay! 23-cü dəqiqə 2-0! Möhtəşəmsən Neftçi, əla başlamışsan Neftçi, belə davam et Neftçi. Siz səsin batsa, hər halda məlum səbəbdən olacaq bütün bunlar. Julius Vobay topu qəbul etdi, cərimə meydançasına daxil oldu. Sol ayağı ilə yaxın küncü, gözəl, nişan aldı. Yenə də Cavid İmamverdiyev, bir qol, bir məhsuldar ötürmə. Oyunun hələ ki qəhrəmanı Cavid İmamverdiyevdir. 2-0. Çox gözəl. Bu təmplə davam etmək lazımdır. Rəqibi qollarla susturmaq lazımdır. O qol barədə nələri xatırlayırsınız? Hansı hissləri keçirmişdiniz? How was your feeling? It was a great great atmosphere. Atmosfer əla idi. Yanlış xatırlamıramsa, biz həmin maçda 3-0 hesablı qələbə qazanmışdıq. Gürcüstandakı oyunda isə kifayət qədər maraqlı hadisələr yaşanmışdı. O oyunla bağlı hər şeyi çox yaxşı xatırlayıram. İlk 20 dəqiqədə onlar artıq qapımızdan 2 top keçirmişdilər. Daha sonra isə mən fərqləndim və hesab 2-1 idi. Oyun 2-2 bitdi və biz mərhələ atladıq. Bu tək Neftçi üçün deyil, Azərbaycan futbolu üçün bir yenilik idi. Həmin anlar mənim yadımdan heç vaxt çıxmayacaq. Çünki Neftçi ilə yazdığımız o tarixin nə qədər əhəmiyyətli və xüsusi olduğunun fərqindəydim. Biz Azərbaycanı Avropa futbol xəritəsində təmsil edən ilk komanda idik. Həmişə də bununla fəxr edəcəm. UEFA Avropa Liqasının play-off mərhələsində APOEL ilə Kipirdə keçirilən qarşılaşmada fərqlənən Vobay o qolun onun üçün nə qədər vacib olduğu haqda maraqlı faktları qeyd etdi. Neftçinin Vucinan debidesi, Kronos Nakada Leptun, Kenapu Fener Nakada Kipi Kinani. Vubey, Kimato Shubi, Pala Tarikia, Ekliniyazi, o apolito se kliniyaz, Mosta, Lename, Kutuya Kostole, Po, Vubey, Romito, Moskabo, Fikiki, Simbala, La, I want to talk about Bir qədər də 2012-2013-cü ildəki sehirli Avropa macərasından danışaq. APOEL ilə keçirilən cavab qarşılaşmasında siz də qol vurdunuz və Neftçi Azərbaycan futbol tarixində bir ilkə imza ataraq UEFA Avropa Liqasının qrup mərhələsində oynamağa haqq qazandı. Hansı hissləri keçirirdiniz? So, how was that? Well, for me, APOEL ilə qarşılaşmada vurduğum qola görə həmişə xoşbəxt olacağam. Açıqlayacağım nəyə görə. Avropadakı kariyerama Kipirdə start verdim. Onisilos Sotiriyada çıxış etdikdən sonra Nias Salamisə transfer olundum və 3 mövsüm orada oynadım. Daha sonra Rumıniyanın Craiova komandasında 3 il çıxış etdim və həmin dönəm Fernan Şali ilə problemlərim yaşandı və xahiş etdim ki, mənə vaxt versinlər, özümə yeni klub tapım. Beləliklə, yenidən Kipirə qayıtdım. Bu dəfə Aris Limassolla müqavilə bağladım. 6 ay orada oynamalıydım. Amma oradakı çıxışım uğurlu alınmadı. Sadəcə 3 maçda meydana çıxdım. Ümumiyyətlə, mənim sezonum deyildi. O zaman Kipirdə insanlar mənim haqqımda danışırdılar ki, sən heç vaxt oynaya bilməyəcəksən. Məhz ona görə APOEL-ə vurduğum qolla sübut etdim ki, siz hamınız yanılırdınız.
Şükürler olsun ki, həmin oyun bizim için uğurlu alındı. Qələbə kazandık, tarix yazdık. Her şey tam olarak bizim istediğimiz kimi olmuştu. Yeah, was so amazing. So, how was the atmosphere? Həmin oyunda komandada ümumi atmosfer necə idi? Komanda yoldaşların, məşçilər neler deyirdilər? What they say to you? That moment, everybody... Komandadakı əhval-ruhiyyə əla idi. Hamımız baş verənlərə görə şükür edirdik. Paltar dəyişmə otağında şampanla qələbəni bayram edirdik. O zaman keçirdiyimiz hissləri heç cür ifadə eləmək mümkün deyil. Hamı xoşbəxt idi. Baş məşqçimiz Böyüyağa Hacıyev olduqca həyəcanlı idi. Çox yaxşı insan idi. Allah rəhmət eləsin. O bizə deyirdi ki, bu uğur onun üçün nə deməkdir? İnanılmaz günlər idi. You have scored many goals. Kariyeriniz ərzində çoxlu qollar vurmuşsunuz. Deyə bilərsinizmi? APOEL-lə maçda vurduğunuz gol sizin üçün nə qədər əhəmiyyətlidir? APOEL, how was important to you? Honestly, I think for me... APOEL-lə maçda vurduğum gol mənim üçün kariyeramda vurduğum ən vacib gol idi. My career and then the one also in the deməli həmin qolu ilk sıraya qoyursunuz. Yeah. That goal for me. Bəli, həmin qol kariyeram ərzində vurduğum qollar arasında mənim üçün ən vacib qollardan biri idi və təbii ki, Zestafonia vurduğum qol da mənim üçün çox vacib idi. Amma yenə deyirəm, APOEL-ə vurduğum qol mənim üçün xüsusi idi. Səbəbini də sizə açıqladım. Həmin qol kariyeram boyunca vurduğum ən gözəl qol idi və heç vaxt yadımdan çıxmayacaq. İndi sizinlə danışanda belə gözümün önündə həmin qol canlanır. Siz elə oyunculardansınız ki, Neftçi Azarkeşlərə hələ də sizdən danışırlar. Əminik ki, onlar sizin üçün necə darıxırlar. Bu layihənin ilk buraxılışından sonra onlar bizə yazırdılar ki, biz Vobayı da bu verilişdə görmək istəyirik. Neftçi Azarkeşlərinin gözündə sizi bu cür xüsusi edən səbəb sizcə nədir? Opinion, what makes you so special for the Neftçi fans? İlk olaraq mən Neftçi Azarkeşlərinə təşəkkürümü bildirmək istəyirəm. Onlar komandaya hər an dəstəklərini göstərirdilər və bütün oyunlarda yanımızda idilər. Ona görə də Neftçidəki kariyeram boyunca mənə dəstəyini əsirgəməyən Neftçi Azarkeşlərinə bir daha təşəkkür edirəm. Onlar mənim özümü daha rahat hiss etməyimə və daha yaxşı çıxış etməyimə kömək olurdular. Siz sual verdiniz ki, məni onların gözündə xüsusi edən nədir? Bütün oyunlarda meydanda var gücümlə mübarizə apardığım üçün, 100% gücümü meydanda qoyduğum üçün məncə azarkeşlər mənə minnətdar idilər. Qələbə üçün lazım olan hər şeyi etməyə çalışırdım. Üzərimdə daha çox işləyirdim, komanda yoldaşlarıma bacardığım qədər asistlər etməyə çalışırdım. Mənə görə kimin qol vurmağı elə də vacib deyildi. Əsas olan komandanın yekunda qələbə qazanması idi. Məncə bunlara görə Neftçi azarkeşlərinin gözündə sevilən oyunculardan idim. Mənə görə bütün sir bununla bağlı idi. Neftçidəki komanda yoldaşlarınızla hələ də əlaqə saxlayırsınız? Hə, təbii ki. 2 gün əvvəl Bruno ilə danışmışdım. Onunla tez-tez söhbətləşirəm. Hərdən Flavinho ilə də zəngləşirik, mesajlaşırıq. Hərdən Denis Silva ilə də danışırıq. Onlarla nəyə qədər danışırsınız? Gündəlik həyat və yaxud Neftçi haqqında danışırıq. Keçmiş komanda ilə indiki komanda haqqında müzakirələr aparırsınız? Bəli, təbii ki, bəzən keçmiş oyunlardan danışırıq, indiki nəticələrlə müqayisə edirik. Çünki bir növ hazırki komandanın əsasını biz qurmuşduq. Uzun fasilədən sonra nəhayət ki, Neftçi Azərbaycan çempionluğunu özünə qaytardı. 2021-ci ildə komanda Premier Liqa çempionluğunu qazandı. Hazırki komandanın performansı barədə nələr düşünürsünüz?
Well, I think that's a good achievement because that's sözsüz ki bu əla uğur idi. Çünki bu neftçidir və bizim öyrəşdiyimiz neftçi yes, zirvədə qərarlaşan neftçidir. Buna görə də komandanın yenidən çempion olduğunu görmək bizi çox qürurlandırmışdı. Çünki bizim zirvəyə qaldırdığımız neftçi yenidən layiq olduğu yerdə idi. Azarkeşlərin də istədiyi elə budur. In your opinion, sizin çıxış etdiyiniz dönəmdəki neftçi ilə hazırki neftçi arasında hansı fərqlər var? Then, in your time and for now. Well, to be honest, about now, düzünü desəm, bizim vaxtımızda legioner oyunçuların hamısının ümumi komanda münasibəti yaxşı idi. O zamanlar mən, Canales, Flavinho, yes. Bruno, Silva komandanın əsas legioner oyunçuları idik. Və hamımız bir yumruq kimi birləşmişdik. Bunlar isə meydanda birlik olmağa və nəticə qazanmağa kömək edirdi. Biz bir-birimiz üçün döyüşürdük. Bütün bunlar kollektivdəki hamıya köməyini göstərirdi. Amma hazırki komandada futbolçuların bir-birləri ilə münasibəti necədir, bax onu bilmirəm. Çünki onların yanında deyil. Yes. Komandanın son oyunlardakı nəticələrini izləyirsiniz. Bu barədə nə deyə bilərsiniz? Bir onu bilirəm ki, komandanın baş məşqçisi Rumıniyalıdır. Yeah. Yes. Bəli, o Rumıniyalıdır. Yeah. Onun həyat yoldaşını da tanıyıram. Tanıdığım üçün də deyə bilərəm ki, o yaxşı mütəxəssisdir. Bu çalışdırıcı ilə onlar çox şeyə nail ola bilərlər. Buna inanıram. Çünki kollektivdə yaxşı oyunçular var və yaxşı məşqçi ilə uğurlu nəticə qazanmaq mümkündür. Hər şey onların özlərindən asılıdır. Son olaraq, neftçi azarkeşlərinə nəsə demək istəyirsən? Onların hamısına təşəkkür etmək istəyirəm. Orada olduğum müddət ərzində komanda üçün etdikləri hər şeyə görə onlara minnətdaram. Ümid edirəm ki, yenə onlarla görüşəcəm, yenidən bu komandanın bir parçası olacaq. I hope one day I'll be part of them. Thanks a lot. Çox təşəkkür edirik, Bobay. Təklifimizi qəbul etdiyin və suallarımızı cavablandırdığın üçün minnətdarıq. Ümid edirik ki, səni yenidən bir gün burada görəcəyik. Özünə yaxşı bax. Həllilik. So take care of yourself.